Şair Furqaninin 2025-ci ildə işıq üzü görmüş Vicdanı Yaşadan Səs kitabındakı şeirlərin səsli variantı. Birinci buraxılış. Həyatda heç nəyə mənimdir demə. Belə bir düşüncə əbəsdir, əbəs. Var eşqi, pul eşqi, şan şöhrət eşqi quruca maraqdır, həvəsdir, həvəs. Nə qədər olsa da imkanın, gücün, yenə düz işləsin tərəzin, ölçün. Həyatın mənasın anlayan üçün bu dünya sadəcə qəfəsdir, qəfəs. Pulun varın yoxsa etmə qəm qubar. Dünyada qalacaq o devlət, o var. Ömrə vəfa yoxdur, günə etibar. Getdi gəlmədi də, nəfəsdir, nəfəs. Haqqa dönüklükdür mənəm mənəmlik. Ruha ağır yükdür mənəm mənəmlik. Təkəbbürlülükdür mənəm mənəmlik. Eləsi kəs deyil, nakəsdir, nakəs. Furqani, sahib ol sən öz nəfsinə. Düşmə nə şan şöhrət, nə var bəhsinə. Heç vaxt qulaq yumma haqqın səsinə. Vicdanı yaşadan, bəli, vicdanı yaşadan o səsdir, o səs. Üzün ayrılığa yönəlib sənin. Nə deyim mən daha? Sevmirsənsə get. Düzü getməyini heç istəmirəm. Batsan da qəm aha. Sevmirsənsə get. Şübhə olan yerdə güvən laxlayar. Ayrılıq hamını gec tez axlayar. Bu yoldan səni tək sevgi saxlayar. Yaxşı düşün, bax ha, sevmirsənsə get. Gəl, belə eləmə, etmə deyirəm. Ömrümdən yox olma, itmə deyirəm. Sənə dönə-dönə getmə deyirəm. And verirəm Allaha. Sevmirsənsə get. Çətindir, ağırdır ayrılıq yolu. Çıxmayaq bu yola. Gəl, ayrılmayaq. Dözək, səbr eləyək, nə baş verirsə, yelləyək həsrətə əl, ayrılmayaq. Qoymayaq xal düşə, qaralana ağ. Qoymayaq qırla aramızda bax. Hər zaman bir olaq. Bu yolla vuraq fələyin işinə pəl, ayrılmayaq. Yol verməyək gərək biz ayrılığa. Çevirək tez kürək biz ayrılığa. Belə acıq verək biz ayrılığa. Uşaq tək çıxardaq dil, ayrılmayaq. Bacaraq deməyi, barışla sözü. Şanı əskiltməz ki, bağışda sözü. Aramızda olan qarışqa sözü Böyüdüb etməyək feil, ayrılmayaq. Gülüşün gözəldir, mənə gül biraz. Nəyin var, nəyin yox, mənlə böl biraz. Qulağına deyim, yaxın gəl biraz. Səni çox sevirəm bil, ayrılmayaq. Ömrüm payız vaxtı idi. Mənə doğru gələndə sən, mənim səni sevdiyimi çox gec oldu biləndə sən. Məni yada salan qadın, nə tez duydun eşqin dadın. İçində idim alov odun, özgəsi ilə güləndə sən. Ömrünü mənə bələrdin, sevilmək nəymiş bilərdin. Səni sevənlə bölərdin gərək eşqi böləndə sən. Nə dinlədin, nə söz duydun. Sevdamıza nöqtə qoydun. Kaş o an əl saxlayaydın, o vaxt məni siləndə sən. Daha gəlmirsən maraqlı, bilirsən ki, kimdir haqlı. Sənə ürək yolum bağlı, özgə üçün öləndən sən. Nə ah çəkək, nə ağlayaq, nə keçmişi soraqlayaq. Yox, bu kitabı bağlayaq. Gedən də sən, gələn də sən. Deyim ürəyimdə qalmasın bu da. Yetişib məqama, vədədir oğul. Bilirik həyatda alqış yaxşıya, qarğışsa pisədir, bədədir oğul. Nə abır anlayar, nə bilər eyib. Eləsində vicdan əvvəldən qeyib. Dövran dəyişməyib, zaman əyməyib. Gədə ta kökündən gədədir oğul. Ədəblə qalansın mərifət qabın. Layiqli yazılsın ömür kitabın. Unutma, kim neynir gec-tez hesabın Haq baba hamıya ödədir oğul. Nəfsinə satılan, yenilən çoxdur. Şöhrət yollarında kim gözü toxdur? Tamahkar adamda baş, beyin yoxdur. Eləsi baş, ayaq, mədədir oğul. Bu yerdə dəyərlər çox qarışıqdır. Burada düzlər əyri, əyrilər şuxdur. Arsıza, yaltağa yaşıl işıqdır. Yaşamaq bu qədər sadədir oğul. Adamlar içində bil ən adamlar, vətən üçün ölümə gedən adamlar, şəxsi mənafeyin güdən adamlar, insanlıq adına zədədir oğul. Budur bu həyatın qızıl qaydası. Hər zülmün bir gün var mütləq aydası. Atanam, sözümün vardır faydası. Demə, danışır da, dədədir, oğul. Gör nə gözəl yağış yağır şəhərə. Bu yağışda çətirlənmək günahdır. Torpaq iyi məst eləyir adamı. Bu yağışda çətirlənmək günahdır. Yağışlarda başqa olur gecələr. Yarpaqları çətir tutur sərçələr. Təmizlənib qüsul alır küçələr. Bu yağışda çətirlənmək günahdır. Olur yer göy bir-biri ilə barışda. Ucalır hey göy üzünə alqışlar. Dualar tez qəbul olur yağışda. Bu yağışda çətirlənmək günahdır. Göz yaşı tək buludlardan üzülür. Nizam ilə yer üzünə süzülür. Neçə sevgi tarixçəsi yazılır. Bu yağışda çətirlənmək günahdır. Bu yağışda çətirlənmək günahdır. Tərəfdaşam əzəl gündən sülhə mən. Dava nifaq olan yerdə mən yoxam. Xeyir işdə lap ən öndə gedənəm. Şər ittifaq olan yerdə mən yoxam. Paklıq, saflıq həyatımın tərzidir. Əməllərim kimliyimin ərzidir. Mənim üçün papaq qeyrət rəmzidir. Papaq qapaq olan yerdə mən yoxam. Haqqa sevgim var ürəkdə, bəsimdir. Ömür keçir bu gerçəkdə, bəsimdir. Halal olsun, şor çörək də bəsimdir. Haram bal yağ olan yerdə mən yoxam. Bütövlüyüm, mətinliyim sözümdə. Möhkəmliyim, cəsurluğum özümdə. Pərvanələr, pərvanələr qəhrəmandır gözümdə. Kol yapalaq olan yerdə mən yoxam. Kim həzm edə bilməyirsə haqq sözün, cəzanızı Allah versin ax sizin. Furqaniyəm, mən öymərəm haqsızı. Haqqa qınaq olan yerdə mən yoxam. Biraz yüksələn tək kürsü məqamı, illərin dostluğun danana lənət. Allahın varlığın yaddan çıxarıb, özünü göylərdə sanana lənət. Görüm ayaq atsın dərd daxmasına, kim kimin dikirsə göz loxmasına, ögey tək davranıb öz doğmasına, yad üçün alışıb yanana lənət. Kimdi ömür sürən daima gündə? Bəlli, bu yolda var duman da, çən də. Atıb gedəcəksə səni dar gündə, canını verdiyin canana lənət. Furqani, dövlətdən üstündür atsan, pul varsa, şərəfin yoxsa bərbadsan. Namusu kirlətsən, vicdanı satsan, insan, yaşadığın hər ana lənət. Ucalığın, böyüklüyün ey adam, ləyaqətdə, abırdadır, abırda. Bəlalardan yan ötməyin yolları dözümdədir, səbirdədir, səbirdə. Hamı xoş gün, pul, bərəkət istəyir. Tək bədlərdir dərd, fəlakət istəyir. Həyat bizdən güc, hərəkət istəyir. Sükut yalnız qəbirdədir, qəbirdə. Allahı gör hər vaxt başın üstəsən. Yeri göyü məhv eləyər istəsə, nə istəsən bir olandan istəsən. Hər nə varsa o birdədir, o birdə. Kim istəsə kitabı əldə eləmək, kitab satışdadır. Şəxsimə yazıb məlumat əldə eləyə bilər. Məndən inciməyə, məndən küsməyə, hər addım başında bəhanə gəzmə. Artıq böyümüsən, uşaq deyilsən, Gəzmə bu yaşında, bəhanə gəzmə. Əbədi evindir ürəyim, tənim. Allah yalançıya qoyulsun qənim. Səndən qeyrisində gözüm yox mənim. Gözümdə, qaşımda bəhanə gəzmə. Tutsa, möhkəm tuta bir əli tutan. Ayıra bilməyə onu hər çatan. Atma bu masuma iftira, böhtan. Bu işdən daşın da bəhanə gəzmə. Solubdu gül rəngin, bomboz olmusan. Tutub sinirlərin dümdüz olmusan. Hikkədən, əsəbdən bumbuz olmusan. Fəslin qışında bəhanə gəzmə. Burada dayandıraq gəl bu savaşı. Gərəksə lap bişir bir küsü aşı. Özün öz başına salarsan daşı. Fələyin daşında bəhanə gəzmə. Gəlmişəm ömrünə min bir kamla mən. Eşqi paylaşmaram hər adamla mən. Qonmuşam çiyninə yaradandan mən. Bu devlət quşunda bəhanə gəzmə. Artıq böyümüsən, uşaq deyilsən. Gəzmə bu yaşında bəhanə gəzmə. Gəzmə bu yaşında bəhanə gəzmə. Gün keçdikcə ağırlaşır, lillənir. Burada sular durulmur ki, durulmur. Tərs fırlanır hələ çərxi fələyin, öz səmtinə burulmur ki, burulmur. Bu yerlərin nə çox oldu qəzası. Bu olanlar axı nəyin qisası? Kəsilməyir günahkarın cəzası. Bir hesabı sorulmur ki, sorulmur. Baş kəsənlər eləyiblər büt şəri. Şərin beyni quduzlaşmış it səri. 100 illərdir gözləyirik məhşəri. Haq divanı qurulmur ki, qurulmur. Yol göstərir indi ağlı bəyazlar. Qara gündən qaralıbdı bəyazlar. Bu yer üçün pis günləri ulduzlar göstərməkdən yorulmur ki, yorulmur. Bahar yurdum hey yaşayır xəzanın. Çoxdan silib xəyalından yaz anın. Ömrümüzə qara günlər yazanın haqdan əli qırılmır ki, qırılmır. Gözü doymur elə acır nakəslər. Üstümüzə qəzəb saçır nakəslər. Düşmanlara qucaq açır nakəslər. Doğmalara sarılmır ki, sarılmır. Qeybət eləmirəm, söz gəzdirmirəm. Allahın yolunda düz adamıyam. Xəbislik, əyrilik gəlmir əlimdən. Saflıq dünyasının tuz adamıyam. Şükür, bir üzlüyəm, saxta deyiləm. Vicdandan, qeyrətdən axda deyiləm. Qarboran deyiləm, şaxta deyiləm. Bahar təravətli, yaz adamıyam. Tanrıdır cismimin əzəl xarratı. Bəllidir əslimin, nəslimin zatı. Dədəmiz Qorqudun əsl evladı, qopuz adamıyam, saz adamıyam. Halal ruzisi ilə öyünənlərin, insan tək ucalıb sevilənlərin, ürəyi haqq ilə döyünənlərin yaxın adamıyam, öz adamıyam. Furqaniyəm, Furqaniyəm, nəfsim, gözüm tox, şükür. Qara bir əməlim, işim yox, şükür. Şükür bu günümə, şükür, çox şükür. Tanrım qismət edib söz adamıyam. Tanrım, Tanrım qismət edib söz adamıyam. Gözlərini zilləyərək rəsminə saatlarla baxırsansa, sevirsən. Xəyalı ilə neçə-neçə arzular qurursansa, yıxırsansa, sevirsən. Bəzən ürək dediyini dil demir. Eşq önündə neynər olsa qəlb dəmir. Bir gün nədir? 5 gün nədir? Bir ömür sorağına çıxırsansa, sevirsən. Bu sevdanın darıxmağı olmaya. Gah mum olur insan, gah da sal qaya. Gah kükrəyib, gah da dönüb lal çaya, ona tərəf axırsansa, sevirsən. Üzün görsən, gülər üzün o anda. Gözlərində gözəlləşər cahan da, uzaqda da, yaxında da olanda onun üçün darıxırsansa, sevirsən. Həsrət elə ağrıdır ki canında, qəbr əzabı yalan olar yanında. Onu ömrün hər fəslində, anında itirməkdən qorxursansa, sevirsən. Gözlərini zilləyərək rəsminə saatlarla baxırsansa, sevirsən. Xəyalı ilə neçə-neçə arzular qurursansa, yıxırsansa, sevirsən. Hamı bu dünyaya bir üzlə gəlir. Bəzisi özü ilə 1000 üz aparır. Heyif donqarlaşıb düzlərin beli, əyrilər özlərin dümdüz aparır. Yağır başımıza bəlalar gir-gir. Gəzirik dərdlərə dərmanı pir-pir. Qəsdən məhv edilir yaxşılar bir-bir. Dünya oyununda quduz aparır. Çoxları dünyadan yapışıb bərk-bərk. Fani olduğunu etmirlərmi dərk? Mələklər cənnətə ruhları tək-tək, gəl ki, cəhənnəmə yüz-yüz aparır. Furqani itirib arı, həyanı, haram qazananı, müftə yeyəni, Allahın önündə əyilməyəni şeytan öz önünə diz-diz aparır. Bu dünyaya ağlamaqdan ağrıyır gözlərimin gilələri ilahi. Necə yığdın, topaladın bu yerə, bu dərdləri, çilələri ilahi. Haram yeyən yatır necə, bilmirəm. Vicdanını satır necə, bilmirəm. Qalxır necə, çatır necə, bilmirəm. Zirvələrə belələri ilahi. Onun bunun kölgəsində yallanır. Haq tanımır, kimsə biraz pullanır. O ağacdan bu ağaca tullanır meymunları, dələləri ilahi. Diri-diri dərimizi soyublar. Haqqa baxan gözümüzü oyublar. Gör bizləri nə günlərə qoyublar bu şeytanın kölələri ilahi. Bu nə tale payı idi, bu nə cür qismət idi. Bu görüş görən Allah nəyə işarət idi? Bu mənim bu çağımda gördüyüm cənnət idi. Naz qəmzəsi bir aləm, özü müsibət idi. Özümüz də bilmədik, necə gəldik göz gözə. İldırım toqquşan tək toqquşdu baxışımız. Belə baxış olmazdı. Uzun boyu yanında seçilirdi qızların. Gözəllik arzuları kiçilirdi qızların. Elə gözəl süzürdü, elə şux oynayırdı. Nəinki oğlanların, ona baxanda eyni açılırdı qızların. Belə baxış olmazdı. Nizəyə bənziyirdi uzun qara telləri. Çox gözəl görsənirdi üzün qara telləri. Əridirdi qəlblərin buzun qara telləri. Hərdən bir gizlətsə də gözün qara telləri, hiss edirdim yayınıb tellərin arxasından oğrum mənə baxırdı. Belə baxış olmazdı. Üzü işıq saçırdı, sanki nur toplusuydu. O ağappaq dişləri sədəf, dür toplusuydu. Bu görüş başdan ayaq bütün sir toplusuydu. Bu qız mən dilədiyim arzular toplusuydu. Belə baxış olmazdı. Nəfəsimi dərmədən durub ona baxırdım. Beynimdə min-min xəyal qurub ona baxırdım. Unutmuşdum özümü. Tapdalayıb sədləri, olmazları, hədləri yarıb ona baxırdım. Keçilməzləri keçib, sərhədləri uçurub, qırıb ona baxırdım. Belə baxış olmazdı. Qəfil özümə gəldim. Bu işimdən utandım. Onun yaz çağı idi, mən qışımdan utandım. Qara tellər önündə ağ başımdan utandım. Kimsə qınaq etmədi, öz xoşumla utandım. Belə baxış olmazdı. Belə baxış olmazdı. Mən səni nə üçün düşünürəm ki? Nə üçün düşüncəmə belə hakimsən? Nə üçün kəsilmisən fikrimə qənim? Yaxınım deyilsən, doğmam deyilsən. Özüm də bilmirəm nəyimsən mənim. Mən səni nə üçün düşünürəm ki? Məni bu saldığın halıma bir bax. Özümü heç ələ ala bilmirəm. Sən nə su deyilsən, nə də ki hava. Bəs niyə mən sənsiz qala bilmirəm? Mən səni nə üçün düşünürəm ki? Nə üçün səni bir gün görməyən kimi Dolur qan yerinə ürəyimə qəm. Nə qədər sərt olsam, qaya daş olsam, üzünü görüncə əriyirəm mən. Mən səni nə üçün düşünürəm ki? Nədən hər sözünə can deyirəm mən? Bir canımı borcluyam məgər mən sənə? O qədər doğmasan, o qədər əziz, sanki yaşamışıq birgə 1000 sənə. Mən səni nə üçün düşünürəm ki? Mən səni nə üçün düşünmüyüm ki? Axı ürəyimsən, axı canımsan, üstündən 1000 illər keçsə də yenə həmən o gülümsən, tər fidanımsan. Mən səni nə üçün düşünürəm ki? Mən səni nə üçün düşünmüyüm ki? Sevdiyin düşünmək sevən üçün armı? Sən mənə Tanrıdan hey dilədiyim duama cavabsan. Xəbərin varmı? Şeirlərin davamı ikinci buraxılışda. Lütfən izləyin.